İmişli rayonunda ağır yol qəzası baş verib. Xəbər Studiya xəbər verir ki, hadisə İmişli Kürdəmir avtomobil yolunun Məmmədli kəndindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə, Coşqun Tağıyev sürücülük vəsiqəsi olmadan və sərxoş vəziyyətdə idarə etdiyi VAZ 2107 markalı avtomobillə əks yola çıxaraq ötmə əməliyyatı edib. Bu vaxt o, idarə etməni itirərək avtomobili aşırıb. Nəticədə sürücü Coşqun Tağıyev və avtomobildə olan ailə üzvləri 1976-cı il təvəllüdlü İnci Tağıyeva, 2009-cu il təvəllüdlü Rəqsanə Tağıyeva və oğlu 2014-cü il təvəllüdlü Fəxri Tağızadə xəsarət alıblar. 9 yaşlı Fəxri aldığı xəsarətlərdən İmişli rayon mərkəzi xəstəxanasında ölüb. Faktla bağlı istintaq aparılır.